Rusiya hərbçiləri gecə saatlarında Xarkova raket zərbələri endirib. Xarkov vilayət hərbi administrasiyasının məlumatına görə hücum nəticəsində 6 nəfər həlak olub, 11 adam yaralanıb. Bundan əlavə 9 çox mərtəbəli bina, 3 yataqxana, 2 məktəb, 2 uşaq bağçası, yanacaq doldurma məntəqəsi, mağaza və avtomobillərə ziyan dəyib. Mən yatmışdım, partlayışın səsindən oyandım. Yanacaq doldurma məntəqəsi yanırdı, mənə çıx get deyə qışqırdılar. Orada dayanıb baxırdım, yalnız sonra getdim. Daha bir partlayış oldu və hər yer çökməyə başladı. Rusiya qoşunları gündüz də Xarkova zərbə endirib. Vilayət rəsmilərinin sözlərinə görə partlayış nəticəsində bir mülki şəxs həyatını itirib. Yaralananlar var. Zaporojiyədə raket hücumu olub. Nəticədə 4 nəfər həlak olub, 20 mülki şəxs yaralanıb. Xəsarət alanlar arasında 9 yaşlı uşaq və 2 jurnalist var. Təmas xəttində isə vəziyyət ağır olaraq qalır. Ukrayna Silahlı Qüvvələrinin komandanı Oleksandr Sırski qarşı tərəfin irələdiyini, onların qarşısını almağın çətinləşdiyini açıqlayıb. Rusiya ordusunun hücumları gecə-gündüz davam etdirdiyinə diqqət çəkən general xüsusilə Baxmut istiqamətində vəziyyətin mürəkkəbləşdiyini bildirib. Hazırda Ukraynanın nəzarətində olan Chasiv Yar şəhəri ətrafında şiddətli döyüşlər gedir. Ukrayna tərəfi isə Rusiyanın Rostov vilayətində neft kəmərinə dron zərbələri indirib. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi məlumat yayıb. Kəmərin partladıldığı, tankerlərə neftin nəqlinin dayandırıldığı bildirilir. Belqorod vilayətinə isə Ukrayna hərbçiləri reaktiv yayılım ateş sistemləri ilə hücum ediblər. Yerli icra orqanlarının məlumatına görə 12 çox mərtəbəli bina, uşaq poliklinikası, idman kompleksi, mağaza və avtomobillərə ciddi ziyan dəyib. Xavər Əliyeva, Orxan Qayıbov, ASTV Xəbər.